Lütfen. Çok. Heh, uşaqlar. Ha, ne oldu? Ne dediler? Dayanın görək. Kimin ağlına gelirdi ki belə olacaq? Necə? 1001. Gastrol. İndi hər şey bu gastroldan asıqdır. İyunun 9-u. Gecə 1-ə 15 dəqiqə işləmiş. Öz aramızdır. Məşhur müğənni haqqında film çəkmək ayrı aləmdir. O getdiyi şəhərlərə sən də gedirsən. Şəhər nədir? O gəzdiyi ölkələri sən də gəzirsən. Gəldin saat, getdin saat, keçdi zaman bu dünyaya. Sujeti gərginləşdirmək üçün mənfi tip lazımdır. Yox, bu yox. Gətirmişik dost nəğməsi.